Bu söhbəti nə qədər eləmək olar? Sən başa düşmüsən ki, hər şey öz dadında yaxşıdır. Boynuna bir dənə iş düşür, onu da normal eləyə bilmirsən. Çox yorsan hə məni. Sənə görə o qədər utanıram ki, düz əməli qonaq da qəbul eləyə bilmirəm. Əvvəlki günlərimiz yadındadır. Onda heç belə deyildi. Belə davam eləmək olmaz. Bilsən nə var? Sən aldığın maqnitlər də geri qaytar. Mən həyatımda yeni səhifə açıram. Sən də köhnə əşyalarla vidalaş. Vestel ilə həyatında yeni səhifə aç. Endirimli və xüsusi kampaniyalardan yararlan.